avtomobil yana və ağır qəzaya səbəb ola bilər. Söhbət müasir avtomobillərdə cihazlar lövhəsində check engine kimi tanınan işarənin yanmasından gedir. Bəzən sürücülər buna əhəmiyyət vermirlər. Ustalar hesab edirlər ki, avtomobildə check engine işarəsi sahiblərinə yanmış nasazlıqlar barədə xəbərdarlıq edir. Bir sözlə bu, həyəcan siqnalıdır. Amma təəssüflər olsun ki, buna bir çox sürücü ciddi yanaşmır. Necə ki, insan həkimə gedəndə uziyə girirsiniz ki, yaranan problemlər nədirsə, o problemləri sizə həkim dediyi kimi, avtodiagnostikada avtomobildə yaranan problemləri uziyə eləyir. Elektronikasından mexaniki problemlər varsa və yaxud da hansı bir komfortundamı, mühərrikin özündəmi, sürətlər qutusundamı yaranan problemlər nədirsə, onu uziyə eləyib görsədir. Bəzi ustalar var ki, orada proqram vasitəsilə, girib kompüter vasitəsilə injektorun işığını silirlər ki, maşında hər hansı yaranan bir nasazlıq varsa, o nasazlığı yenə də müştəri görməsin. Amma əslində onu söndürmək, onu bağlamaq qəti qadağandır. Bunu edənlər maşın alverçiləridir. Çox sayda, demək olar ki, Bakıda təşkil olunan bir 51% alverçilər eləyir. Usta Tural Rəhmanlı deyir ki, bəzi yeni nəsil avtomobillərdə həmin işarəni ləğv etmək mümkün olmadığından ustalar buna da müdaxilə edə bilirlər. Yaxınlaşıb ki, maşında problem var, amma injektorun işığı yanmır. Bu nə ilə bağlıdır? Biz də araşdırırıq ki, və araşdırma əsasında belə bir səbəblərlə qarşılaşırıq ki, burada göstərici paneldə, sökmüşük ki, tam rahat sizə görsədək, göstərici paneldə check engine işarəsinin üstünə zalentlə görünməyən bir örtüncəyinlə bağlayıblar ki, injektorun işarəsi yanmasın, müştərin bundan xəbəri olmasın. Getdiyi yolda maşın yana bilər, yolda qala bilərsən, artıq xərcə düşə bilərsiniz, o halında evakuatorla bir də rayondan gəl, haradansa arasa getməyə yendirdiniz də, bunların hamısı artıq xərclərdir. Usta deyir ki, bu problem səbəbindən avtomobildə qəza riski də artır, ona görə də buna ciddi yanaşmaq lazımdır. Ramal Abdullayev, Zöhrab Şirinov, Kənan Qafar, Xəzər Xəbər.